Ondan sonra Əli radiyallahu anhın hədisi gəlir. Məzinin hökmü barədə. Məzinin hökmü barədə. Buyurur ki, Ən Əli ibn Əbi Talibin radiyallahu anhı qal, Kuntu rəculən məzzəən. فأمرت المقداد بن الأسود أن يسأل النبي صلى الله عليه وسلم فسأله فقال فيه الوضوء متفق عليه واللفظ للبخاري علي بن أبي طالب رضي الله عنه deyir ki mən deyir çoxlu məzi gələn bir insanam mən deyir Miqdad ibn el-Əsvədə əmr etdim ki Peyğəmbər sallallahu aleyhi ve sellem'den soruşsun ki bu barədə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki fihil vudu. Yəni onun üçün dəstəmaz almalıdır. Hədisi Buxari və Müslim rivayet edib və bu ləfs də Buxarının ləfsidir. Və başqa rivayətdə gəlib ki: "İzə ra'aytəl məziyyə fəğsil zəkərəkə və təvəddə vuduəkə lis-salə." Sən məzini gördüyün zaman övrətini yu və namaza dəstəmaz aldığın kimi dəstəmaz al. Məzi nədir? Məzi, yəni şəhvət zamanı insandan çıxan şəffaf mayeyə, rəngsiz şəffaf mayeyə məzi deyilir. Ondan sonra bu şeyx buyurur ki, "Əl-hədisu dəlilun alə cəvazit-təvkil fi-s-sual vəl-istinabə fi-l-istiftə." Hədis dəlildir ki, sual vermək istəyən zaman başqasına bunu sual verməyi həvalə etmək caizdir. Fətva almaq üçün başqasını əvəz etmək caizdir. Müəyyən üzrlərə görə utanmaq və yaxud da başqa hər hansı bir üzr ola bilər və buna görə başqasını öz əvəzinə qoya bilərsən. İstər fətvanı tələb edən insan həmin vaxtı fətva verənin yanında olsun, istər olmasın. Buna görə Buxari rəhməhullah bu hədisə başlıq olaraq öz kitabında qeyd edir ki, Bəbu mən istəhiyə fə əmərə qayrəhu bis sual. Utanaraq başqasına sual verməyi əmr etmək fəsli. Ondan sonra buyurur ki, hədis dəlildir ki, məzi nəcisdir. Məzinin nəcis olmasına hədis dəlildir. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem ona əmr etdi ki, övrətini yusun və əmr etdi ki, dəstəmaz alsın. Fədəllə hədə alə ənə hükmü məzi ki, hükmü l-bəul fin necəsə və bu da dəlildir ki, məzinin hükmü necislikdə sidiyin hükmü kimidir. Ondan sonra buyurur ki, Əl-hədisu dəlilun alə ənəhu yuqbəlu xəbərul vəxid fil məsəil ilmiyyə və rivayə idə kənəl muxbiru siqatən. Hədis dəlildir ki, bir insanın elmi məsələlərdə, rəvayətlərdə və xüsusən xəbərlərdə hansı xəbər olur olsun, bir insanın xəbəri qəbul olunur, lakin o insan siqa, yəni mötəməd, yəni etimad olunan bir ravi olmalıdır. Ondan sonra buyur ki, Ənəl məziyyə nəqidun lülvudu, məzi dəstəmazı pozan şeylərdəndir. Ona görə dəstəmaz almalıdır. Peyğəmbər sallallahu aleyhi ve sellem nə dedi? İğsil zəkərəkə və təvabba. Övrətini yu və dəstəmaz al. Amma icmadır ki, qusul məzidə vacib deyil. Necə ki, İbn-i Abdülbər və həmçin İbn-i Qudamə, həmçin İbn-i Munzir icma nəql ediblər bu barədə. Və Abdullah İbn-i Səd Əl-Ənsarinin hədisində gəlib ki, mən Peyğəmbər sallallahu aleyhi ve sellemdən qusulu vacib edən şeylərdən şey haqqında soruşdum və həmçinin sudan sonra gələn, yəni mənidən sonra gələn məzi haqqında soruşdum. Deyir ki, yəni o da soruşur ki, Peyğəmbər sallallahu aleyhi ve sellemdən məzi haqqında soruşub. Fəqalə zəkəl məzi. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, o mənidən sonra gələn o su məzidir. Və kullu fəhlin yuməzdi. Hər bir kişi, yəni hər bir kişidən məzi gəlir. Yəni hər bir erkəkdən deyir ki, məzi gəlir. فَتَغْسِلْ مِنْ ذَٰلِكَ فَرْجَكَ وَاُنْثَيَيْكَ وَتَوَضَّأَ وُضُوءَكَ لِلصَّلَاةِ Və deyir ki, bu zaman sən övrətini və həmçinin xayalarını yu, dəstəmaz al, namaza dəstəmaz aldığın kimi. Ondan sonra şeyx buyurur ki, əgər məzi davamiyyətli olaraq gəlirsə, dayanmırsa, onun hökmü davamiyyətli olaraq gələn
Dayanmayan xəstəlik zamanı, dayanmayan siliyin hökmü kimidir. Namaz vaxtı gəldiyi zaman övrətini yumalı və ora bir şey qoymalıdır ki, o nəcasət paltarına və yaxud da bədəninə bulaşmasın və sonra dəstəmaz alaraq namaz qılmalıdır. Və ondan sonra hətta namaz vaxtı belə nəsə çıxarsa o insandan ona heç bir zərəri yoxdur. İstihazə, davamiyyətli olaraq istihazə olan qadının hökmü kimi. Ondan sonra buyurur ki, Ənnəl vacib fil məzi qaslu cəmi'u zəkər vəl unseyin. Deyir ki, məzidə vacibdir ki, insan övrətini tam olaraq yumalıdır və həmçində xayalarını da yumalıdır. İmam Əhmədin məzhəbində məşhur olan da budur. Çünki rəvayətdə gəldi ki, yəqsilu zəkərəhu və unseyəyi və yetəvabba. O deyir ki, övrətini və xayalarını yumalıdır və dəstəmaz almalıdır. Həmçinin Abdullah ibn Sa'd'in hədisində gəlir ki, "Fətəfsil bin zəlikə fərcək və unseyəyi və təvabba." Və sən bundan deyir ki, övrətini və xayalarını yuyursan və dəstəmaz alırsan. "Vəl hikmətu minəl əmr bi qəsli zəkər vəl unseyəyin." Və şeyx buyurur ki, övrəti və xəyaları yumaqda hikmət nədir? Deyir ki, ənnəl məziyyə fihi lüzucə. Çünki məzidə yapışqanlıq var. Ola bilsin ki, məzi yayılsın və insanın bədəninə toxunsun və həmçinin paltarına toxunsun, insan bunu hiss etməsin. Ona görə insan övrətini tam olaraq və həmçində xayalarını tam olaraq yumalıdır. Və bunu da Xattab-ı Rəhməllah demişdir. Və qeylə innə zəlikə yuxafiful məzi əv yaqta'uhu. Və həmçin deyilir ki, su məzini azaldır və yaxud da kəsir. Xüsusən də su soyuq olarsa və bunun davamiyyətli olaraq gəlməsinin qarşısını alır. Ondan sonra buyurur ki, İxtələfəl üləmə fil məzi yusibu səvbə alə qavleyn. Və alimlər deyir ki, paltara bulaşan məzi haqqında iki rəy üzərə ixtilaf ediblər. Birincisi deyir ki, ənnəhu lə yüzi fihi illəl qəsil. Deyirlər ki, yalnız yumalıdır. Yumaqdan başqa şeylə onu itirmək mümkün deyil. İkincisi deyirlər ki, ənnəhu yüzi fihi ənnədəh. Deyirlər ki, ora su çiləmək kifayətdir. Su çiləmək kifayətdir. Və huva rivayətun ən Əhməd. O da İmam Əhməd rahiməullahdan olan bir rivayətdir. Və bunun dəlili də Səhli ibn Hüneyf radiyallahu anh hədisidir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Yəkfikə bi ən təəxudə kəffən mimmə. Sənə kifayətdir ki, əlinə, ovucuna su götürərsən, onu paltarına çiləyəsən. Hara ki, nəcasətin toxunduğunu görürsən, ora su çiləyəsən. Və şeyx buyurur ki, və doğru olan da inşallah budur ki, ora suyun çilənməsi kifayətdir, yumaq vacib deyil. Və bu da Şeyxülislam İbn Teymiyyə və onun tələbəsi İbnül Qayyim rahiməhumullahın götürdüyü rəydir. Allah tələ işli faydalanlarda eləsin. Və səlləllahu alə nəbiyyilə Muhamməd və alə əlihi və sahbihi əcməin. İxlasla.com saytı tərəfindən təqdim olundu.